Yaşad Fondunun əməkdaşları ərazi bütövlüyümüzün bərpası uğrunda yaralananların və şəhid ailələrinin yaşadığı ünvanlara üz tutmağa başlayıblar. Bu məqsədlə müvafiq əməkdaşlardan ibarət 69 qrup formalaşdırılıb və onlar adi təlimlərə gəlib olunublar. Həmçinin qruplar zəruri planşetlərlə təmin olunub və bütün zəruri ehtiyaclar elektron qaydada qeyd alınır. Prosesdə Yaşad Fondunun və Asan Xidmət Mərkəzlərinin əməkdaşları asan könüllülüyə iştirak edirlər. Yaşad Fondunun əməkdaşları şəhid ailələrinin özvləri və qazilərimizdən təşkil olunublar. Həyata keçirilmiş tədbirlər çərçivəsində bütün şəhid ailələrinin yaşadığı ünvanlar müəyyənləşdirilib. Yaralananlarla bağlı siyahatlar üzrə işlər isə yaxın günlərdə tam yekunlaşacaq. Yaşat fondunun çağrı mərkəzi və elektron platforması qısa zamanda fəaliyyətə başlayacaq. Bu günə qədər Yaşat fondu üçün həyata keçirilmiş iyanələrin məbləği 10 milyon manattan çoxdur. Fondun fəaliyyəti çərçivəsində müvafiq kateqoriyalardan olan şəxslərin ehtiyacları yaxın günlərdə qarşılanacaq. Qeyd edək ki, son günlər Yaşat Fondunun adından istifadə etməklə vətəndaşlara eya nələr ödənişi üçün saxta hesab nömrələri, linklər təqdim olunur. Sosial şəbəkələrdə saxta səhifələr yaradılır. Bu cür linklərdə, sosial şəbəkələrdəki paylaşımlarda tamamilə təhrif olunmuş məlumatlar əks olunur. Azərbaycan Respublikasının prezidenti yanında Vətəndaşlara Xidmət və Sosial İnnovasiyalar üzrə Dövlət Agentliyi bildirir ki, bu cür addımların həyata keçirilməsi yol verilməzdir və həmin şəxslər barəsində qanuna müvafiq tam ciddi məs tədbirləri həyata keçiriləcək. Bu cür hallarla qarşılaşan vətəndaşlarımızdan xahiş olunur ki, Yaşat fondunun sosial şəbəkələrdəki səhifələrinə və 108 çağırma mərkəzinə müraciət etsinlər.